Herkese salam. Bugün ben bantikten biraz alışveriş ettim. Niyet de ben bütün makyaj vasitelerini bantikten alırım. Artık uzun illerde bantikin müştərisiyim. Yani bana her hansısa bir makyaj vasitesi lazımsa ilk ettiğim ve aldığım bütün məhsullar buradan alırım. Mağaza uğradım. Böyle bir Top Face'in Rumyanasını aldım. Ümumiyyətlə son zamanlarda Top Face firmasını beğenirəm. Bundan önce de pomadalarını almıştım. Çok razı kaldım. Rumyananın rengi belədir. Tam olarak videodan hiss olunmur. Ama biraz bronz rengindədir. Mənim çok hoşuma geldi. Ama çok da tünt değil. Yaxınlaşıb mağazadan bakabilirsiniz. Qiyməti 10 manat idi. Belə makyaj için sponj aldım. 1 manat. Belə bir məhsul daha aldım. Bu saçlarınızı fenden koruyor. Həqiqətən də doğrudan da mən demək olar ki hər gün fenden istifadə edirəm. Həqiqətən də saçlarımı fenden istiliyindən koruyor. Saç qıranlarım daha azalıb. Qiyməti 16 manatdır. Ölçüsü de büyük. Artıq şu ikinci dəfə də alıram. Yəni uzun müddət bu siz istifadə edə bilərsiniz. 250 millidir. Mənə elə gəlir ki qiymətinə görə çox gözəl bir məhsuldur. Yəni bahalı bir məhsul deyil. Ve böyle bir SPF aldım 18 manat 50 gram. Hanım dedi ki bütün dəri tiplerine uyğundur. İlk dəfə də istifadə edəcəm. Bilmirəm başlığı belədir. Ümid edirəm bəyənərəm. Ve son olarak da böyle bir üst krem aldım. Farmstay'ın 5 manat. Hələ ağzını açmamışam. Çünki hal-hazırda əl kremlərim çoxdur. Sadəcə belə xoşum gəldiyi üçün götürdüm. Hətta hələ ağzını baxın. Belə bağlıdır ama belə halda olmağına baxmayaraq qoxusu çox gözəldir. Mən qızıl gül olan versiyasını aldım. Yəni başqa növlər də var idi. Yani bağlı olmağına baxmayaraq qoxusu çox qəşəngdir. Yani belə cinə halda hiss edirsiniz. Ümumi 50 manat pul xərclədim. Ümid edirəm ki, bəyənərəm həm SPF-i, həm də ki, bu kremi.